Yuxuma gəlir gecə anam. Uzun bir ömür sürərək dünyadan köçmüş gözəl anam. Saçlarımı oxşayır titrək əlləri ilə. Heç bir kobud insanla mübahisə etmə deyir narahatlıqla. Çünki sən itirirsən sakitliyini, sağlamlığını, ömründən aylarını, günlərini. Üzgün baxışlarımı onun ala gözlərindən qaçırdıram. Doğru deyirsən gözəl anam. Axı sən məni hamıdan yaxşı tanıyırsan. Ədalətsizliklə barışa bilmirəm. Amma ana bax, sevincək onun incə zərif əlini köksümə qoyub pıçıltı ilə deyirəm. Nurdan qala qurmuşam artıq o kövrək qəlbimdə. Ora səndən başqa heç kim daxil ola bilməyəcək. Mərhəmətim qəddarlıqla vuruşdu həyatım boyu və məğlub oldum. Bunu həm mərhəmətimə, həm də o qəddarlığa heç vaxt bağışlamayacağam. Çünki bir can olmaq, bir can qırmaq demək deyil.